biz uşaq olanda, deməli, hər bazar atam bizi aparırdı bulvara. Biz də bazar gün gözləyirik ki, yuppi, bulvara gedirik. Və bulvara gedəndə mən uşaq idim, mənim bir dənə şarfım var idi, belə balaca şarf idi, onu yay-qış taxırdım. Çünki elə bilirdim ki, qışda taxırdılar mənə, deyirdim ki, yəqin yayda da taxmaq lazımdır, qapının ağzında yanırdım və gözləyirdim ki, aha, biz bulvara gedirik. Və o vaxtı şarf isti saxlamaq idi və bir yandan da əslində təhlükəsizlik duyğusu idi. Sonra birinci kursda oxuyanda, yəni ondan sonra şarf, bilmirəm, nəsə taxmamışam. Yəqin ki, taxmışam, yadıma gəlmir. Birinci kursda oxuyanda belə bir dəb düşmüşdü. Hamı uzun şarf taxırdı. Uzun, belə toxunma şarflar taxırdı və ədətən də qara rəngdə olurdu. Ya qara, ya ağ, ya boz rənglər. Mən də dedim ki, mən də gedim alım da birini, hamı alıb, məndə də olsun. Və getdim bir dənə şarf aldım özümə, çox uzun idi, yerlə sürünürdü. Getdim, aldım və qara rəngdə idi. Qara və belə deyək, ağ və qara çalarlardan ibarət idi. Və qara rəng. Qara rəng, hamının istifadə etdiyi rəng, şablon bir rəng. Və sonra mən fikirləşdim ki, bir müddət, doğrudan indi fikirləşirəm, daha doğrusu o vaxtı şablon idi, yəni məndə bir çox şey. Şarfım da şablon idi, rəngim də qara idi. Yəni ki, fiziki söhbət getmir təbii ki, rəngim ağdır. Amma yəni ki, belə deyək də, yəni fikirlərim qara idi. Nəsə qara, hər şey qara alırdım. Hər şey qara rəngdə idi. Sonra da oradan oturdum, fikirləşdim, görürsən mənim rəngim nədir? Oturdum, yəni sonra tapdım onu. Onu axırda deyəcəm. Deməli, insanlar adətən nəyinsə dalınca, yəni ki, böyük ideallara və böyük arzuların dalınca qaçırlar. Ən böyük maşınlar, ən yaxşı universitetə getmək istəyirlər, ən yaxşı universitetə getmək istəyirik, ən yaxşı maaşa sahib olmaq istəyirik və yaxud da ki, ənləri istəyirik, istəyirdim mən də, ta ki o vaxta kimi ki, mən o kiçik, böyüklərin kölgəsində qalan kiçikləri tapandan sonra artıq onları istəməməyə başladım, çünki artıq kiçiyi tapmışdım. Və ondan da mənim hekayəm başlayır. 3 il əvvəl kolleksiyaya başladım, şarf kolleksiyasına, bu gördüyünüz şarflar. Və o şarflar təzə deyil. Bunların arasında sizdən dəfələrlə böyük olan şarflar var. Yəni sizin yaşınız balacadır, siz gəlirsiniz. Və onlarda, yəni ki, onlar nə qədər həyat görüb. Onların çox böyük həyatı var, hekayəsi var. Hər birinin ruhu var. Birincisini anamdan aldım. Və bizdə deməli, şarfı alanda şarfı iyləyirəm avtomatik olaraq. Bəlkə də biraz mənasız görünür, amma o yəni hiss eləmək istəyirəm. Çünki ondan sandıq gəlir bir çox köhnə şarflardan. Bəlkə də fikir vermişsiniz, fikir verməmişsinizsə. Onlardan sandığı gəlir. Bizdə də evdə sandığı var. Anamın sandığıdır. Uşaqlıqda elə onu açardıq, baxardıq içinə. Hər gün o sandığın içində demək olar ki, eşələnərdik və orada çünki, yəni ki, orada nəsə var idi. Orada bizim uşaqlığımız var. Yəni indi də arada baxıram ki, neçə vaxtda mən o sandığa girmirəm də, neçə illərdir. Və onları alanda, məsələn, mən o şarfı kimsə mənə verəndə, məndə belə elə bir ki, mədəmdə kəpənəklər uçur. Yəni, çox sevinirəm, tullanmağım gəlir. Bu, hər birinin hekayəsi var, dedim. Bu şarf anamın nənəsindir. Şarfı, deməli, anamın nənəsi anama verib, anam ailə quranda və anam onu saxlayıb, yəni qoruyub saxlayıb, heç vaxt istifadə eləməyib. Yəni, insanlar əvvəllər istifadə eləmirdilər ki, qoy qalsın, qəşəng qalsın, yəni sərgəli qalsın, əl vurmayaq, təzədir belə. İstifadə eləməyib, mən onu götürdüm, dedim ki, mən bunu yığıram, bu mənə lazım ola bilər, mən bunu istifadə edəcəm. Doğrudan da bir müddət, bəlkə də çoxları, kim ki məni tanır, onları görür, boynumda bu şarf var idi, bütün qış boyu. Dəbə də düşdü, çoxu mənə Facebookda yazırdı, onu hardan almışam. Və digər bir şərf, bu şarf isə anam, nənəmindir. O da onu, yəni ki, ailə quranda özü ilə gətirib. Haradasa olar indi 80 yaşı o şarfın. Biraz rəngi qaçması üstündə ləkələr yaranıb, amma yəni orada nəsə mən görürəm. Onda ruh var, orada hiss var, orada həyat var, orada hekayələr var. Yəni hansınızsa hekayələrini görməyəndə də onu özümdən uydururam. Yəni ki, hekayə bu mənə həm də yəni ki, yaradıcı baxımdan mənə çox böyük imkan verir. Və adi parça kimi görünür əslində, adi parçadır. Amma ki, o adi parçanın üstündə o qədər xatirələr var ki, yəni onların ərsəyə gəlməsi, fikirləşsən ki, aha, bunu belə necə düzəldiblər, özündə yəni uydurursan, fikirləşirsən, kimsə onu necə naxışlar qoyub, kimsə onu həvəslə alıb kiməsə hədiyyə verəcək, kimsə onu həvəslə satıb və s. Yəni, bu kimi
şeyləri fikirləşəndə görsən ki, orada nə qədər hamısında xatirə var. Yəni onlar adi parça deyillər. Onlar əslində özlərinin iyi ilə birlikdə, nə bilim, hər şeylə birlikdə, ruhu ilə birlikdə onlar xatirədir. Onlar bir hekayədir, onlar bir tarixdir. Və nəhayət mən rəngimi tapdım. Rəngim qara deyil artıq. Rəngim firuzə idi. Ona görə də fərqinə varın ki, ətrafınızda olanların. Yəni ki, böyüklər üçün qaçmayın. Kiçiklərə baxın ki, özünüzü tapa biləsiniz. Onda özünüzü kəşf edəcəksiniz və rəngini də kəşf edəcəksiniz. Çox sağ olun.